İndi Dağlıq Qarabağda qondarma seçkilər keçirildi koronavirus dövründə. Oradakı bizim üçün onsuz da fərqi yoxdur. Amma oradakı ermənilərin də Nikol Paşinyanla eyni xətt demək eyni xətti olması zamanında ətraf rayonlarla bağlı məsələdə yumşalma hiss edilməli idi. Amma görünən odur ki, Ermənistan daxilindəki ümumi klimat ondan ibarətdir ki, onlar rayonların azad edilməsinə razı deyirlər və bunun da ən əsas səbəbi ondan ibarətdir ki, tarix boyu və o cümlədən müstəqil Ermənistan Respublikasında anadan olan erməni vətəndaşları daima Türk, Azərbaycanlı sənin düşmənin obrazında böyüdülmüş. Və belə olan təqdirdə torpaqları işğal edən ölkə və xalq torpaqları azad edərmi? Torpaqları verərmi? Bu sual qarşısında biz bugün dayanmaqdayıq. Hər halda Ermənistan tərəfinə vaxt verilib və 2020-ci ildə Paşinyan tərəfindən real addımlar atılmasa, sonrakı hadisələr artıq Azərbaycan yəni deyəcək həmsədir ölkələrə. Biz kifayət qədər vaxt verdik. Sarkisyan söz verdi, əməlini yerinə yetirmədi. Həm sədirlərə də bu bir hörmətsizlikdir. Nikol Paşinyan, bəli, söz verdi, yerinə yetirmədi. Bəs siz həm sədirlər, artıq mənə icazə verin. Bu bir. Yəni, bir tərəfdən Azərbaycan hərbi əməliyyatları başlaya bilər. Digər tərəfdən 2021-ci ildən başlayaraq, hansısa qüvvələr və bu qüvvələr qərbdədir, Cənubi Qafqazda Ermənistan və Azərbaycan arasında müharibəyə başlayaraq, yəni bunları başladaraq, orada söhbət provokasiyalardan da gedə bilər. Cənub və Şimal Qafqazın qonşularına qarşı öz strategiyalarını həyata keçirə bilərlər. Bu, kifayət qədər ciddi məqamdır. İranın və Rusiyanın qonşusu olan Cənubi Qafqaz bölgəsi kifayət qədər həssasdır və ona görə də bu ölkələr başa düşməlidirlər ki, onların qonşuları Ermənistandır. Ermənistana prioritet etmək lazım deyil. Onlar üçün burada nə isə dəyişmək lazımdır ki, Rusiyanın Qafqazına girsinlər və İrana. Ermənilərin rolu müstəsna xidmət olacaq burada. Ermənistan niyə son zamanlar koronavirus dövründə hətta demək, Qazaq istiqamətində və digər istiqamətlərdə bilavasitə Azərbaycan və Ermənistan sərhədində atəşkəsi pozurdu. Zərməm, siz demək istəyirsiniz ki, bütün bu Ermənistanın bu ərköyünlüyü qərbdən qaynaqlanır. Bir neçə faktor var. Ermənistan yekdil deyil. Bəzi generallar şimala, bəzi siyasətçilər qərbə sıx bağlı olduqlarından istənilən vaxt provokasiya ola bilər və cəbə xətində erməni ordusunun son provokasiyaları təkcə Azərbaycana qarşı yönəlməyib. Azərbaycanı provokasiya çəkmək istəyirlər və daha sonra burada toqquşma yaradaraq Rusiyaya qarşı öz mübarizələrini davam etdirmək istəyirlər. Lavrovun bu çıxışı Rusiya Xarici İşlər Nazirinin bir dəfə yox, nazirliyin. İki dəfə. Dünən bir dənə də bəyanat oldu. Bəli, dünən Rusiya Xarici İşlər Nazirinin yenidən bəyanatı oldu ki, bəs danışıqlar masasında olanı Lavrov deyib. Mınasakyanın, yəni sual verilmiş ki, Mınasakyan deyir ki, olmayıb. Bəli, deyilib. İndi burada bir məsələ var. Son zamanlar həmin o ermənilər təkcə Dağlıq Qarabağda deyil, Rusiyaya qarşı Rusiyanın cənub hüdudlarında da kifayət qədər fəallaşıblar. Və Krasnodar vilayəti, hamımız çox yaxşı tanıyırıq ki, orada ermənilər kifayət qədər çoxdur. İndi orada qubernator Vinyamin Kondratyevdir, hansı ki erməni diasporasının sözünə qulaq asmır. Deməli, siz şəraitə baxın, ermənilərin fəaliyyətinə baxın ki, onlar Rusiyadakı kütləvi informasiya vasitələri var.